Bu dəfəki sujetimiz istedadlı maqlarımızdan olan Məhər Məhərrəmovun Xəmsə adlı fərdi sərgisi haqqında olacaq. Sərgi Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi, Azərbaycan Rəssamlar İttifaqının Mədəniyyətşünaslıq üzrə Elmi Metodiki Mərkəzin, Gəncə Şəhər Mədəniyyət və Turizm İdarəsinin, Gəncə Dövlət Rəsim Qaleriyasının və Zəkə Gənclərin İntellektual İnkişaf və Yaradıcılıq Mərkəzinin dəstəyi ilə keçirildi. Bundan əvvəl də iki fərdi sərgi keçirilmişdi. Bunlar da təbii ki, Bakı şəhərində həyata keçirilmişdi. Xəmsə sərgim isə üçüncü fərdi sərgimdir. Və bütün rəsimlər Şuşa üzərində rəsim, rəssamlığın vitraj üslubunda işlənmişdi. Müzey mərkəzinin sərgi salonunda iki gün müddətində baş tutan sərgi təntənəli açılış mərasimi ilə start götürdü. Açılış mərasimində iştirak edən qonaqlar rəssamın nailiyyətlərindən danışıb, ona gələcək fəaliyyətində uğurlar arzu etdilər. Azərbaycanın dahi şairi Nizami Gəncəvinin həyat və yaradıcılığının 870 illik yubileyinə həsr olunmuş sərgidə rəssamın vitraj üslubunda işlədiyi 40 ədəd əsər sərgiləndi. Rəsimlərdə Nizami Gəncəvi yaradıcılığının ölməz inciləri olan Sirlər Xəzinəsi, Xosrov və Şirin, Leyli və Məcnun, 7 Gözəl, İskəndərnamə poemalarından səhnələr canlandırılmışdı. Gələcək planları haqqında məlumat verməyi də unutmayan gənc rəssama elə biz də yaradıcılıq uğurlar arzuluyuruq. Başqa şairlərimizin yazdıqları əsərləri, nağılları, öz milli dəyərlərimizi canlandırmaq bəli planlarımda hər birini nəzərə tutmuşam. Let me live that fantasy.